Salam kanalımızın dəyərli izləyiciləri. Bu gün sizlərə Xırdalan şəhərində 119 nömrəli marşruta 50 metr məsafədə tam yol qırağı istədiyiniz kimi 6 sotda şəxsi tikili 3 otaq 80 kvadratda ev çəkib təqdim edirəm dəyərli izləyicilərimiz. Gördüyünüz bütün həyətyanı sahə bu evin daxilinə aiddir. Həyətində hamam ayaq yolda hissəsi var gördüyünüz kimi. Burada da evin dörd bir yanına keçmək üçün yer nəzərdə tutulub. Evimiz kürsülüdür, qoşadaşdır, şəxsi tikilidir dəyərli izləyicilərimiz. Neçə ilin evidir. Bax belə, burada da bir də bağçası var. Keçid eləyək evimizin daxilinə. Onu da qeyd eləyim ki, evimiz kupçalıdır dəyərli izləyicilərimiz. Evimiz də onu qeyd eləyək ki, yarı əşyalı vəziyyətdə satılacaq inşallah. Burada da ikinci yataq otağıdır. Gördüyünüz kimi. Kombi sistemi ilə də təchiz olunub. Şəxsi tikili 80 kvadratda 6 sotda evdir dəyərli izləyicilər. Burada mətbəx hissəsidir gördüyünüz kimi. Buradan bir dənə soyuducu götürüləcək. Paltaryandır, qazdır, hər bir olduğu kimi qalacaq. Dəyərli izləyicilərimiz, əgər özünüzə şəxsi tikili, qoşadaş, paket kirişalı şəxsi ev istəyirsinizsə, səhifəmizdə əlaqə nömrəmiz var. Əlaqə saxlayın, evlə bağlı, qiymətlə bağlı ətraflı məlumat verək. Sağ olun.